Anzersu Atık Səhmdar Cəmiyyətinin şöbə rəisinin ailəsində ağır iç yüz verib. Publika az xəbər verir ki, Atık Səhmdar Cəmiyyətinin müraciətlərlə iş şöbəsinin rəisi Heydər Abbasovun iki qardaşı bir gündə vəfat edib. Belə ki, Heydər Abbasovun qardaşları Məhəmməd Əli və Əli dünyasını dəyişib. Onların hansı səbəbdən vəfat etməsi barədə ətraflı məlumat yoxdur. Allah rəhmət eləsin.